Əziz peyğəmbərlərimiz buyurur. Buyurur qızımla məşhur olacaq, qızım Zəhra ilə məşhur olacaq. Kim? Bir neçə qrup xanımlar. Xoşalınız xanımlar, siz üçün deyirəm bu hadis. 1-ci qrup. İmra'atun sabarat ala ghayrat azwajha. O qadın ki, həyat yoldaşının qeyrətinə səbir eləyə bilir. Tutam belə deyə çox qız tançıdı, bu səbirleyib dözə bilir. 2-ci İmraatun səberat ala su'u xulqihā. O xanım ki həyat yoldaşın kobud rəftarlarına və pis əxlaqına dözə bilər. Xanımə yaxşılıq edirələ də bu kobud dözür. Peyğəmbərimiz buyurdu: "Bir xeyri budur qızım zəhr oynaman. Şursa. İkinci xeyri budur qəbr əzabından amadsan." Əlbəttə məng sözüm dişlərdə olsa çıxışdanmı demişəm onlar düzətmirlər bu cür nə edirlərsə. Yersiz